Ukrayna-Rusya münasibətləri gündən günə dərinləşir, öz məcrasından çıxır. Bu proseslərin sonda Azərbaycana, Qarabağa təsiri necə ola bilər? Ümumiyyətlə, tarixə baxsaq, Ukrayna, belə deyək, bu həm Kırım məsələsində, həm bu iki dırnaq arası respublikalar yaranması məsələsində ilkin olaraq səhv bir mövqeyə tutmuşdu və o vaxtki hakimiyyət çox zəif addımlar atdı, beynəlxalq dəstəyi ala bilmədi. İndi də görürsünüz ki, son vaxtlar, son bu bir ay ərzində və xüsusilə də bizim qələbəmizdən sonra həm Ukraynada, həm Gürcüstanda deməli, bu bizim qələbəmizdən həvəslənərək onlar artıq bu məsələni gündəmə gətirirlər daha çox beynəlxalq dəstək almaq üçün. Baxın, 3 gün bundan qabaq Gürcüstanda Qarabağ məsələsi qapalı bir iclasda, parlamentdə qapalı bir iclasda müzakirə olunmuşdu. Baxmayaraq ki, Gürcüstan hakimiyyəti bugün Rusiya daha loyaldır. Amma onlar da istəyirlər Rusiya təsirindən çıxsınlar, Rusiya təsiri azalsın. Ukraynada eynilər. Amma mən fikirləşmirəm ki, bu gərginliyi neysə bir müharibəyə gətirib çıxardacaq Ukrayna və Rusiyayla. Müharibə baş versə, mən azıcık fikirləşirəm ki, Ukrayna daha çox ərazi itirəcək. Amma burada birisi necə, mən müqayisə etmək istəyirəm. Çünki Dağlıq Qarabağ məsələsi artıq keçmişdədir və onun yaranması da, belə deyək, müqayisə etmək istəmirəm bu Rusiya və Ukrayna ilə bağlı. Ermənilər Dağlıq Qarabağ ərazisində ümumiyyətlə bu regiona gəlmə bir millətdir. Yəni ki, onları bura köçürdürdülər. Elə həmin bu Rusiya vaxtı ilə köçürmüşdü bura. Və vaxtı ilə bizim torpaqlarımız olan İrəvan xanlığı və Zəngizur, yəni ki, bunlar bizim torpaqlarımız olub. Və bu qondarma bir, yaranan bir respublik olub Ermənistan. Sovet vaxtında da bu dönər arası qardaş yardımı, qardaş köməyi ilə bir neçə ərazimiz verilmişdi. Həm Gürcüstana, həm Ermənistana. Və Qarabağda köçməyi onların bu yaxınlarda elə, səhv etməmsə, 100 neçə illik olmalıdır, 180 illik olmalıydı. Bunu göstərir ki, bunlar bu regiona gəlmə bir xalqdır. Onun ilə müqayisə etmək lazım deyil. Ta ki, Ukrayna problemi ilə və yaxud da Gürcüstan problemi ilə. Biz öz tarixi torpaqlarımızı azad etmişik. Amma orada Ukraynada biraz başqa cür yanaşma var. Orada bilirsiniz ki, bu LNR və DNR deyilən respublikalar, qondarma respublikalar əhalinin daha çox Rus millətdən olmağı onu göstərdi ki, onlar belə deyək, yığışıb bir belə bir qondarma respublikaları elan etdilər. Sözsüz ki, bu düzgün addım deyildi. Onlar Ukraynanı parçaladı və Rusiya tərəfindən də dəstək aldılar. Amma bu heç cür yeyindirəm müqayisə edilən bir məsələ deyil. İndi müharibədən sonra, bizim Qarabağ 2-ci vətən müharibəsindən sonra dərhal deməli, Zelenski Türkiyə ilə deməli, əlaqə yaratdılar və bu yaxınlarda da Zelenski Türkiyədə olub. Bu PUA-larla bağlı, bu yeni texnikalarla bağlı onlar artıq maraqlanıblar və məndə olan məlumata görə artıq bu hərbi müqavilə də bağlıydılar ki, o alsınlar. Bu gərginin yaradan bir şeydir sözsüz ki, yəni ki, Rusiyanın gərginini yaradır. Amma yenə də onu demək istəyirəm ki, Ukrayna bugün hələ də o lazımı dəstək almıyor. Biz, bizə dəstək verən həm Türkiyə qardaş respublikası olub, açıq şəkildə dəstək verdi. Ondan sonra Pakistan da sözsüz ki, bizim yanımızda olub dəfələrlə, illər boyu onlar
hem Ermenistan devletiyle tanımadığım bir ilan etmişler bu münakaşa hel oluna kadar. Hem de ki belediye üç ülke bizi birinci üç ülke hansı ki tanımış değil. Onlardan biri de Pakistan ülkesiydi. Ve biz Koşulma Harekatı'ndan büyük bir destek aldık. 128 ülke bizi destekledi. Avrupa'nın bir neçə ölkəsi de bizi destek verdi. Yani ki bu son 10 il ərzində bizim deməli xarici siyaset onu göstərdi ki biz düzgün yoldaydık ve bu desteği alandan sonra bu addımı attık ve torpaqlarımızı biz geri qaytardıq. Baxmayaraq ki bizdə BMT'nin 4 qətnaməsi de var idi. Yansılar ki özleri bunu həll etməlidirlər. Ve bizim ordumuz bunu bu 4 qətnaməni həyata keçirdi. Donbass'da, Kırım'da və Abxaziya, Asetiyada baş verən proseslər Qarabağda təkrar oluna bilərmi? Söhbət Rus pasportlarının paylanılmasından tutmuş Rus dilinə qədər. Yox, orada yenidirəm. Orada Rus pasportları paylanıb ona görə ki, orada Rus millətdən olan adamlar var. Yəni ki, və onlar da qəbul edirlər güya ki, belə. Sözsüz bu qeyri-qanuni bir işlərdir. Yəni ki, Rusiya güya bu pasport verməklə elan edir ki, onlar bizim vətəndaşlarımızdır. Amma Qarabağda, məlum məsələdir, Qarabağda mən bilən Rus millətdən çox da olmuyor bir vaxt. Əsasən, yəni ki, Azərbaycanlar biz olmuş, aberegen bir xalq kimi. Və gəlmə, bu köçürmə, bu ermənilər gəlib ora. Rusiyanın orada, yəni ki, Azərbaycanda bir iki rayon var ki, İsmaili tərəfdə. Orada yaşayırlar, orada kompakt bir, belə deyək, səhv etməsi 100 minə yaxın, yəni ki, ümumi Azərbaycanda 100 minə yaxın Rus yaşayır, səhv etməyəmsə. Yəni ki, yox, burada Qarabağda həmin o pasport məsələsi keçməyəcək, yenidirəm. Məlum məsələ yenidirəm. Bu münaqişələri, yəni ki, belə deyək, bir-birindən ayırmaq lazımdır. Və bu heç cür, yenidirəm, birincisi həm bu dediyimiz qondarma respublikalarda pasport paylanması qeyri-qanunidir, məlum məsələdir. İkincisi də ki, elə müharibə zamanı, müharibədən sonra da bu Rusiya prezidenti Putinin ifadəsi olub ki, Qarabağ Azərbaycan ərazisidir, qanunlu və s. Ona görə burada yəni ki, o pasport məsələsi mən görmürəm ki, onlar hətta ermənilərə də paylaşsınlar da bu mümkün olan şey deyil. Fuad Bey, müharibə zamanı və onun bir qədər sonraki müddətdə Azərbaycanda iqtidar müxalifət münasibətləri göründü və birlik bir nümayiş olundu. İndiki dövrdə hansı yerdədir iqtidar müxalifət münasibətləri Azərbaycanda? Mən hesab edirəm ki, bu birlik, elə bu Qarabağ məsələsində davam olunur. Baxmayaraq ki, artıq biz qələbə çalmışıq, amma informasiya müharibəsi gedir, diplomatik müharibə gedir, belə deyək. Mən hesab edirəm ki, bu istiqamətdə həm bizim partiyamız deməli, hakimiyyətinin bir yerdədir, yəni Qarabağ məsələsində. Biz öz tərəfimizdən son deməli, yanvar ayından başlayaraq Rusiya sülhməramlıların belə deyək, o bəyanatdan kənar fəaliyyəti ilə bağlı, yəni qeyri-qanuni fəaliyyəti ilə bağlı bütün məlumatları toplayıb öz xaricdə olan əməkdaşlıq etdiyimiz bir neçə parçalara məlumatları göndərmişik. Yüzə yaxın demək olar ki, beynəlxalq təşkilatlara göndərmişik ki, onlar qeyri-qanuni, yəni sülhməramlı missiyasından kənar deməli işlə məşğuldurlar. Və sonuncu məlumat deməli bu İskəndər M raketlərlə bağlı biz yenə də əldə olan yəni mətbuatdan və rəsmi bizim orqanlardan biz məlumatları toplayıb göndərmişik ki, deməli müharibə zamanı onlar deməli İskəndər M raketlərdən istifadə ediblər. Və bu ilə bağlı sözsüz ki, bu çox ciddi bir məsələdir. Görürsünüz ki, Rusiya tərəfi buna cavab vermir, hələ ki, bugünə qədər cavab verməyib və deyilir, araşdırırlar, nəyə araşdırmaq? Ya siz vermişsiniz, ya da ki, uğrayırlar, belə ilkin bir məlumat o idi ki, güya ki, o ermənilər uğrayırlar və s. və s. Sonra da ki, bu bəyanatdan imtina etdilər, indi deyilir ki, biz araşdırırıq.
fakt odur ki siz verilirsiniz. Fərqi yoxdur, yəni ki, istər Ermənistanda olan sizin bazada tərəfdən verilir və ya da ki, razılıq olub bu müdafiə naziri və ya da ki, prezident Putindən, yəni ki, o fərqi yoxdur. Fərq əsas odur ki, Rusiya məxsus olan İskəndər M raketləri istifadə olunub. Və bu çox ciddi məsələdir. Əgər mən yenə deyirəm, bu məsələləri toplayıb yəqin ki, bu sülh məramlarının Azərbaycanda olması artıq məsələsini qaldırmaq lazımdır ki, onlar çıxmalıdır. Yəni ki, vaxtından əvvəl, əgər normal bir cavab olmasa, yadınızdadırsa, müharibə zamanı gedəndə Rus vertolyotu deməli, vurulmuşdu. Baxmayaraq ki, bizim üstümüzə atdılar bunu və biz komissiya yaradılmışdı və səhv etməsi kimisə cəzalandırdılar. Amma mən hesab edirəm ki, bu da təxribat xarakterli bir vurulma idi. Elə Rusların və ermənilərin öz tərəfindən vurulan bir raket, vertolyot idi. Mən belə hesab edirəm. Bu təxribat xarakterli bir deməli, olmuşdu. Və bizim deməli, dərhal komissiya yaradılmışdı və həmin komissiya səhv etməsi bir həftə ərzində cavab da verdi Ruslara. Amma bu artıq bir aydan çoxdur ki, bu məsələ qaldırılıb və bir ay idi ki, hələ Rusiya tərəfindən normal bir cavab yoxdur. Ona görə mən hesab edirəm ki, bu ümumiyyətlə yanvar ayından başlayaraq sülh məramlıların, yerli qaydırıq üzvəmək ki, sülh məramlıların missiyasından kənar fəaliyyəti və bu faktlar, deməli, hesab edirəm ki, biz o, yəni ki, hakimiyyət o sülh məramlıların bizdə Azərbaycanda qalmasını, məsələsini qaldırmalıdır ki, onlar çıxsınlar. Xod bəy, siz qeyd etdiniz ki, İskəndər M-lə bağlı düzgün, doğru bir açıqlama vermir Rusiya. Biz Rusiya Federasiyasındakı səfirliyinə bir aktiv proseslərə qatıldığını müşahidə eləmədik. Ola bilərmi ki, bu bizim xarici diplomatiyanda həm də uğursuzluqdur? Bilirsiniz, indi dövlət başçısı bu ilə bağlı mətbuat konferansında dedi ki, mətbuat konferansı bu parkın açılmasında bəli. Ki bizim hələ sual qalıb, cavab yoxdur. Xarici İşlər Naziri sözsüz ki, bunu dərhal birinci prezidentdən qabaqdır bunu məlumatı qaldırmalı idi, verilməli idi deməli, səfirliyə, notu verilməli idi Xarici İşlər Naziri, Rusiyanın Xarici İşlər Nazirinə. Yəni, bütün strukturlar, dövlət strukturları bu işləməli idi dərhal. Yenə də pasiv oldular bu məsələdə. Yenə də gözlədilər ki, dövlət başçısı birinci bunu qeyd etsin. Yəni ki, bilirsiniz, yenə deyirəm, bu belə bir məsələlərdə gözləmək lazım deyil. Dövlət başçısı deyəcək, nə vaxt deyəcək, ya birinci olacaq, biz ikinci olacaq və ya dərhal buna bir reaksiya verilməlidir. Dərhal Xarici İşlər Naziri sözsüz ki, bir dövlət başçısına gedib məruzə etməlidir və deməlidir ki, biz bunu bəyanət verək və s. bir not verək. Bilmirəm, bəlkə də gedib görüşüb dövlət başçısına, amma fakt o faktdır ki, bugünə qədər, yəni dövlət başçısının dediyində qabaq, onlar bir hərəkət də etməyiblər, nə notu veriblər Xarici İşlər Nazirinə, nə də ki, burada olan Rusiya səfirini deməli, Xarici İşlər Nazirinə dəvət ediblər, etməyiblər. Yəni, bunları etməyiblər. Bəli, yəni ki, bu pasivlik onu göstərir ki, hələ də bizdə o nomenklatura deyilən, belə deyək, çox nomenklatur işçilər çoxdur hələ nazirlikdə, başqa nazirlikdə, burada da biraz baxmayaraq ki, indi yeni kadrlar, biraz gəncdirlər, cavandırlar, amma bu köynə elə siyasət yürüdürlər. Qorxurlar dövlət başçısına nəsə bir problemləri çatdırmağı qorxurlar və yaxud da ki, çəkinirlər. Ki, nəsə bir bəd xəbər gətirsinlər, sonra onlara problem yaransın, belə çıxır. Amma aktiv olmaq lazım. Niyə bu problemləri cəmiyyət bir ay ərzində müzakirə edir, bütün vətəndaşlar narazıdır bu ilə, bütün kanallar bundan danışır, siyasətçilər danışır, amma sizdən bir reaksiya olmur. Niyə dövlət başçısı deməli, deyəndən sonra siz başlayırsınız, yenə də baxırıq ki, yenə də deputatlar bunu dövlət başçısından sonra başlayıb danışmaq ki, bəli, İskəndər M. Rusiya cavab versin buna görə. Yəni ki, gözləmək lazım deyil. Cəmiyyət artıq bunu, biz müasir bir dövrdür. İstənilən bir problemi sosial şəbəkələrdə artıq işıqlandırırlar. Və
bir var böyle, hansı bir gondarma, bir uydurmuş bir problemi var müzakere etme, ama faktları biz çağırdırdık. Faktlar koyur ki bu fakt var, buna cevap versinler. Ve bunu yani bu bizim de borcumuzdu. Hem vatandaş borcumuzdu, hem de Partisi sedrikimin borcumuzdu ki bir halkak alakalarımız var, onlara çattırmak. Ama devlet strukturları koşulmalıdır bu işe. Devlet strukturları hem devlet başına gelip çattırmalı gibi problemler var. Bu var, bunu araştırmışız, bu var. Ve onlar birinci olmalıdır bu meselelerde.